İlahiyatçı Yaşar Qurbanov'un təqdimatında Cümənin Bərəkəti başladı. Rəbbimizə şükürlər olsun, uca Rəbbimizin salam və salavatı olsun Peyğəmbərimizə, onun əhli beytinə, əshabələrinə. Bu gözəl cümə gündə Rəbbimiz dualarımızı qəbul eləsin. Kimin nə istəyarsı varsa, Rəbbimiz istəyin arzusuna çatdırsın. Çünki cümə günü duaların qəbul olduğu gündür. Xüsusən cümənin son saatları, yəni əsr namazından axşam namazına qədər artıq qış vaxtı bu müddət azdır. Fürsət əldən verməyək. Duaların qəbul olması üçün ən gözəl vaxtlar artıq nədir? Başlayıb. Rəbbimizin gözəl bir adından danış. Bugün de bu adları neye göre biz öğrenirik? Çünkü uca Allah Teala'ya tevessül, yaxınlıq, duaların kabulü için en güzel, yani nedir? Allah'a yaxınlaşmaq, dualarımız kabul olunsun, Allah'ın güzel adlarıyla dua etmek. Çünkü Rabbimiz buyurub Kur'an-ı Kerim'de, Allah'ın güzel adları var, o adlarla dua edin. Sadece adları güzel mənasını bilmek lazımdır ve o adlan inanarak ve yani o dua ederken insan necə dua etdiyini bilməlidir. Allah'ın bir çox adlarına toxunduq. İnşallah verişlerimizin birinde bir-bir sadalayarak hansı adları keçmişik, öyrənmişik. O adları insan gəlir bir dəftərində, telefonunda, not dəftərində qeyd etsin. Gözəldir ki, dua ederken baxsın. Tədricən əzbərləyəcək. Bugün də Rəbbimizin gözəl bir adından danışır. Əl-Fəttəh adı. Fəttəh açan deməkdir. Altı buyurur Quran-ı Kerimdə. Qul yəcmə'u beynənə. Rabbuna bizi bir yere toplayıp ve hüküm veren uca Allah'tır. Ve Fettahül Alim her bir şeyin açan odur. Seba suresi 26. ayet. Vesi'a Rabbuna kulle şeyin ilmen. Allah'tır ilmiyle her şeyi ahat etmiştir. Alallahi tevekkelna. Biz Allah'a tevekkül ettik. Rabbena iftah beynena ve beyne kavmina bilhaq. Ey Rabbimiz, kavmimize bizim aramızda hak edaleti aç göster ve ente hayrul fatihin. En güzel açan sensen. Yani bu adın birçok manaları var. Kur'an-ı Kerim'de gelir. Həqiqətən də, yani birinci mənası nədir? Allah Teala qulları ilə istədiyi kimi davranar, hökm verər, istədiyini təqdir edər, Allahın istədiyi olar, heç kimsə onun istəyinə qarşı gələ bilməz, heç kimsə onun hökmünə etiraz edə bilməz. Mə yəftəhilləhu linnəsi min rəhmətin, Allah Teala kimə rəhmət qapısını açarsa, fələ mumsikə ləhə, heç kimsə onu bağlaya bilməz. وَمَا يُمْسِكُ فَلَا مُرْسِلَ لَهُ مِنْ بَعْدِ Allah kime rahmet kapısını bağlayarsa hiç kimse açabilmez. وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ O izzet sahibidir, hikmet sahibidir. Ona göre de bu adın çok manaları var. El-Fettah birinci nedir? هُوَ الْمُحْكِمُ Yani hüküm veren, kullarına, yaxşılığına, əvəzini veren, ona göre de hemçinin dinini, yani hükümlerini bildiren ve sonra hemçinin hesaba çeken, o öz hükmüyle, qədəri hükmüyle her bir şeyi təqdir edən, həmçinin dini hükümleri ki, elçilerin diliyle onu insanlara çatdırıb, insanların neye ihtiyacı var? Peygamberlerin diliyle çatdırıb, yani Allah da necə peygamberlerine yardım etdi, peygamberlere öz yani mükafatlarını verdi bu dünyada, ahirətdə, həmçinin onun ardınca gedənlərə və düşmənlərini həlak eylədi və qiyamət günündə hökm verən odur. Qədəri hökmünə gələndə ki, açan deməkdir. Qədər yəni Allah Teala qullarına təqdir edər xeyri, şəri, istədiyini o təqdir edər. Mə yəftəhülləh linnəsi, həmin ayə, yəni Allah rəhmətini açarsa heç kimsə ona mane ola bilməz. Və huvəl fəttəhül əlim, o fəttəh açandır, biləndir. Yəni, Allah Teala mükafatlarını bol bol verər, itayet edən övliya qullarını sevər, düşmənlərinə qarşı qoruyar öz fəziləti ilə. Ona görə bu adın iki əzəmətli nədir? Mənası var. Peyğəmbərlər də hər zaman bu adla düşmənlərinə qarşı dua etmişdilər. Peyğəmbərlər, qul yəcmə'u beynənə, Rabbuna, de ki, Rəbbimiz bizi toplayacaq, sümmə yəftəhu beynə bilhaq, yəni haqla hökm verəcək. Peygamberlerin Allah Teala'dan dua ederken, yani bu adla dua etmeleri ve üstelik onlara düşmançı edenlere karşı bu adla onlara, yani demek ki Allah Teala'dır hüküm veren. Hemçinin kıyamet günü hüküm veren Rabbimizdir. Hakk ehline yardım eder, batili aradan kaldırar ve düşmanlardan müminleri koruyar. Bu birinci ad. İkinci ad, yani bütün hayır kapılarını açan odur.
Yəni qullarına dünya və axirət mənfət qapılarını açar. Bəzilərinə bağlı qapılar açar öz lütfü ilə, öz kəraməti ilə. Həmçinin, yəni qəriblərin də imanı açar. Baxın. Yəni o iman ki insan Allah onun qəlbini islah edər, doğru yolda olar. Onu sevənlər üçün bütün xeyir qapılarını açar. Bütün adlar, yəni Allahın nemətlərin açması, verməsi bu ada bağlıdır. Həm dünyavi, həm axirət nemətləri. Həmçinin ruzi qapılarını açar, ruzi qapılarını üçün səbəblər yaradar və ondan qorxanlar üçün, yəni onu sevənlər üçün gözəlləşdirər bu həyatı onlar üçün. Allaha təvəkkül edənlərə ummadığı yerdən ruzi qapılarını açar, onların çətin işlərini rahatlaşdırar və bağlı qapıları açar. Ona görə də yəni Allahın elçiləri belə Allahda Allaha yönələndə qövmləri ilə aralarında bir məsafə olanda və ya onu qəbul etməyəndə bu adla Allaha nə edərdilər? Yardım diləyərdilər. Ona görə də baxın, hətta Nuh peyğəmbəri belə. Yəni hər bir şeydə bu ad. Deyir ki, ya Fəttah, xeyir qapılarını aç, ruzdaya qapılarını aç. Düşməndən qorxursan, deyir ki, ya Fəttah, sən məni sevməyən düşməndən arasa hökm verən. Uzaqlaşdır məndən onun şərini. Hər bir şeydə. Həmçinin baxın, Nuh hələsində demişdi, Qal Rabbi, inna qavmi kəzzəbun. Ey Rabbim, qövmüm məni təqzib eylədi. Fəftəh beyni və beynəhum fəthən. Bizim aramızda ədalətli hökm ver və məni və iman gətirənləri, yəni möminləri xilas eylə. Yəni, baxın, elçilər ən çətin anlarda bu adla Allaha yalvarıblar. Deməli, bu ad önəmlidir. Bu adla bir insanın dua etməsi və Allah təala o qövmlərinə və peyğəmbərlərə yardım etdi. Çətin durumlarda onlara rahatlaşdırdı. Ona görə də baxın, deyir ki, Allah təala onun elçilərinin dualarını qəbul etdi, haqqı ortaya çıxardı, elçilərə və iman gətirənlərə yardım etdi və düşmənlərin də həlak etdi. Baxın, hətta zəfəri belə peyğəmbərlər bu adla Allahdan istəyiblər. وَاسْتَفْتَحُ وَخَابَ كُلُّ جَبَّارٍ عَنِيبٍ Onlar deyir, Allahdan zəfər istədilər, hər bir təkəbbürlü, inatkar deyir, ziyana uğradı. Yəni, görün, nə qədər önəmli bir addır. Hər xeyir işdə, həm şərdən qorunmaqda, həmçinin qiyamət gündə hökm verən odur, sadiq də ortaya çıxacaq, sadiq olmayan da ortaya çıxacaq. Ona görə də bir mömin bu adnan Rəbbinə çoxlu-çoxlu nədir? Dua etməlidir, Allaha gözəl yönəlməlidir. Ey Rəbbim, ya Fəttah, mənə hidayət qapısını aç, ruzi qapısını aç, rəhmət qapısını aç, bağlı qapıları aç. Yəni, qəlbimi xeyrə aç. Həmçin qəlbimi bu gözəl, yəni, sənə bağlılığa aç. Əfəmən şərahallah sadrahu lil-İslam. Allah kimin qəlbini İslam'a, Allah təslimiyyəti açıbsa, o nur üzərindədir. Vay ilə olsun deyil, qəlbi sərt olanlara. Ona görə də bu ən əzəmətli nədir? Adlardan birisidir ki, peyğəmbərlər də bundan, bu addan istifadə ediblər. Çünki rəhmət, fəzilət, xeyir, hər bir şey nədir? Allahın əlindədir. Allah istədiyinə rahatlaşdırar, çətinləri aradan qaldırar. Ona görə bu adın çox önəmli mənaları var. Yəni, hər bir şeydə bu adla Rəbbinə yalvar, Rəbbindən istə, bu əzəmətli bir adla, ya Fəttah, bütün ən xeyir qapıları açan sənsən, qəlbimizi həm imana aç, evladlarımızı islah elə, yəqinlə dua et, həmçinin bütün xəzinət, yəni rəhmət xəzinələri aç mənim üçün, ruzi qapılarını aç, sənin səxavətin, xeyrin çoxdur, deyə bir insanın evliyi gecikir, deyir ki, ya Fəttah, evli qapısını mənə aç. Birinin işi gecikir, deyir ki, ya Fəttah, bu işimdə mənim üçün rahatlaşdır, bağlı qapıları aç. Ya Fəttah, yəni ruzi qapılarını aç, ya Fəttah, şəfa qapılarını aç. Yəni sıxıntın var, dərdin var, hər bir şeydə. Baxın, peyğəmbərlərin belə ən çətin anda bu adla Allaha təvəssül ediblər, Allaha yalvarıblar. Həm dini hökmlər, Allahın buyruqları buna bağlıdır, həmçinin də qədəri, yəni o açar qullarına xeyir qapılarını və şər qapılarını da bağlayar.
Yəni Allah Teala sənə bir qapını açıbsa, heç kimsə bağlaya bilməz. Allah bağlayan qapını da heç kimsə sənə aça bilməz. Ona görə də bir insan bəzən olur çox yayıl insanlar arasında filan cadukar, filan kəs mənim qapımı bağlayıb və ya evlənməyimi bağlayıb. Belə şeylərə inanmaz insan. Əl-Fəttah, hər şeyin açarları, xeyirləri əlində olan sənin Rəbbin var. Sən ona güvən, ondan istə. Ya Fəttah dinə. Yəni duaların başında, əvvəlində bu adla dur. Hətta baxın Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, məscidə girərkən sizdən biriniz məscidə girək desin ki, Allahum meftəhli əbvəb rəhmətik. Ey Rəbbim, mənə rəhmət qapılarını aç. Çıxarkən desin ki, Allahum min əsəlkə min fadlik. Allahım, sənin fəzilətin, rəhmətin istəyirəm. Yəni düşün nə qədər önəmli ad. Demək, ey Rəbbim, ya Fəttah, mənə bütün xeyir qapılarını aç. Yəni bu ad ən önəmli, ən möhtəşəm Allahın nədir? Adlarından birisidir. Yəni bununla Rəbbinə dua et. Qorxursan göz dəymədən, həsəddən, paxıldan, düşməndən, o adla dua elə yenə. Yenə də bu adla dua elə. Yəni bu adın iki mənası var. Peyğəmbərlər də düşmənlərə qarşı nə deyiblər? Ya Fəttah, qövmünlə mənim aramda ədalətli hökum ver. Yəni, düşmənci elinlərə qarşı hökum verən sənsən, bu adla dua ediblər. Həmçində xeyir, bərəkət, ruzi, evlad istəyirsən, bu adla dua elə. Deyək, ya Fəttah, mənə bir evlad qapısı aç, ruzi qapısı aç, evlad qapısı aç, nə, evlad ver mənə, bərəkət qapısı aç, hər bir şeydə. Uca Allahın lütfü genişdir. Yetər ki, biz Rəbbimizin gözəl adları ilə ona yönəlməyi öyrənə bilək. Baxın, həmçinin gözəl bir fayda, buna deyirlər ki, bir xəstə üçün Peyğəmbərimizin, yəni Peyğəmbərimizin müalicə metodu, vəsif. O, əlbəttə duadır. Hətta o xəstəliklər ən çətin xəstəlik olsa belə. Hə, bəli, Fəttah adı ilə şəfa diləmək olar, əlbəttə ki. Şəfa qapılarını aç, rəhmət qapılarını aç, ruzu qapılarını aç. Amma bu dua hətta ən çətin xəstəlik olsa belə. Aradan qaldırmaq üçün Allaha yönəlmək, nə ilə? İstiğafə, Allahdan yalvarmaq, Allahdan gözəl zəndə olmaq, Allahın təvhidi ilə, yəni sən Rəbbim təksən, tək ilahsan, kainatı yaradan sənsən. Baxın, bir gün Osman İbni Məzrun deyən bir sahabə gəlir, deyir ki, ey Allah Rasulü, Peyğəmbərimizə şikayət edir. Deyir, ey Allah Rasulü, İslama qəbul edəndən sonra bir bədənimdə ağrı vardır, səbəbini də bilmirəm. Şikayət edir Peyğəmbərimizə. Ağrılarım var, hər bir ağrı. Deyir ki, Peyğəmbərimiz onu nəyə yönləndirir? Baxın, bu duaya. Deyir ki, haran ağrıysa əlini ora qoy. Deyir ki, bədənində ağrı var, mədəndə ağrı var, hər bir şey. Yəni, bir ağrı varsa, istər bədəndə olsun, ayağında olsun, əlində olsun, başında olsun və s. Deyir ki, üç dəfə Bismillah, Bismillah, Bismillah. Yəni, Allahın adı ilə, Allahın adı ilə, Allahın adı ilə. Baxın, sonra nə deyir? 7 dəfə də bu sözü təkrar elə. Əuzu billahi və qudratihi min şərrimə əcid və uhazir. Baxın, deyir ki, hiss etdiyimin, yəni Allah-azıqda hiss etdiyimin və ehtiyat etdiyimin, yəni qorxduğum şeylərin şərrindən Allaha və onun qüdrətinə sığınıram. Möhtəşəm bir dua. Hiss etdiyimin və ya qarşılaşdığımın, yəni Allah-azıqda ağrım nədir? Hiss etdiyimin və ehtiyat etdiyimin, onu izah edəcəm. Nə deməkdir ehtiyat etdiyimi? Niyə bu söz deyirsən? Və ya qorxduğum şeylərin şərrindən Allaha və onun qüdrətinə sığınıram. Nə deməkdir bu? Ey Rəbbim, yəni səndən istəyirəm ki, məni bu ağrıdan qoru. Bu xəstəlikdən qoru. İkinci deyəndə ki, o hazir ehtiyat etdiyimin və ya qorxduğumun, yəni ey Rəbbim, bu xəstəliyin gələcəkdə artmasından sənə sığınıram. Xəstəliyim var. Ona şəfa ver, bir də bu xəstəliyin artmasından məni qoru. Yəni, bu daha genişlənməsin, böyüməsin bu xəstəlik. Əzəmətli bir duadır. Özlürümüzdə deyə bilərik. Buna deyirlər ki, Peyğəmbərimizin vəsfi, nəbəbi vəsif, dua. Hiss etdiyimin və ehtiyat etdiyimin şərrindən Allaha və onun qüdrətinə sığınıram. Bax, təvhidlə Allaha yaxınlaşırsan. Hər şeyin sahibisən, uca Allah-u Teala. 7 dəfə də bunu deyirsən. Həqiqətən də insan hiss edir bu duanın gücünü. Mən şəxsən dəfələrlə Rəbbinə həmd olsun, bununla dua etmişəm. Allah həmd olsun, həm insanın ağrısının, acısının aradan qalxmasında möhtəşəm bir nəyi var? Təsiri var. Hətta düşün ki, ola bilsin ki, bir iş insanda
daha çətinləşəcəkdi. Rahatlaşdı. Həqiqətən də yəni elə bir ki tez aradan qalxdı o ağrı. Məsələn şəxsən mənim həyatımda olub böyrəkdə ağrı olub, daş düşmə deyirlər. Məsəl üçün oldu ağrı. Bu duanı çox etdim. Allah həmd olsun. Yəni bir saat içərisində həll olundu. Əlbəttə ki, yəni tibbə müraciət edirsən, dərmandan istifadə edirsən, əlbəttə ki, bu dinimiz buyurub. Amma bəlkə də ola bilsin ki, həftələrlə çəkən şey bir saat həll olundu. İnsan var idi ki, həftə ilə əziyyət çəkilən bir saat həll olundu. Hər bir şeydə. Çünki Allahın, uca Allahın qüdrətinə və Allaha və onun qüdrətinə sığınırsan. Nədən? Bu ağrıdan, acıdan. Yəni bu gözəl vəsfdir Peyğəmbərimizin. Buna deyirlər ki, Peyğəmbərimizin gözəl vəsfi. Həmçinin baxın, dua edərkən Allahın ən gözəl adlarından birisi. Çünki bir insan Allaha tövhidlə yaxınlar. Tövhid nə deməkdir? Yəni Allah, sən güclü, qüdrətli sənsən, kainatı yaradan sənsən, ibadət edilməyə layiq olan sənsən. Bu, bütün duaların açarıdır. Elm istəyirsən, Allah sənə elmdə müvəffəq etsin, işində müvəffəq etsin. Deyin, Allahım, inə əsəlükə. Allahım, səndən istəyirəm. Bi ənni əşhəd. Mən şəhadət gətirirəm ki, əntə Allah, sənsən Allah, lə iləhə illə ənt. Səndən başqa, ibadlı haqq məbud yoxdur. Əl-əlim, elm sahibi sənsən, mənə elm ver. Bilənsən, mənə elm ver. Zənginlik istəyirsən, deyin ki, Allahım, inə əsəlük. Allahım, səndən istəyirəm. Və şəhadət edirəm ki, sənsən Allah, lə iləhə illə ənt. Səndən başqa, ibadlı haqq məbud yoxdur. Əntəl-qani, sən zənginsən, məni zəngin eylə. Yəni, hər bir şeydə bu adla. Deyin ki, Allahım, in əsəlik, Allahım, mən səndən istəyirəm. Şəhadə edirəm ki, sən Allahsan. Səndən başqa, ibadla haqq məbud yoxdur. Fəttah sənsən. Ya Fəttah, mənə ruzi qapılarını aç. Yəni, hər bir şeydə bu adın əvvəlinə qoyursan duanı. Yəni, deyirsən ki, misal üçün, hər bir şeydə, çətin bir şeydə, yəni, ruzidə, hər bir şeydə, şəfada, Allahım, inə əsəlük, Allahım, səndən istəyirəm. Şəhadə edirəm ki, sən Allahsan. Səndən başqa, ibadlı haqq məbud yoxdur. Ya Şafi, şəfa ver. Duaların əvvəlində. Buna deyirlər ki, duaları belə başlamaq. Niyə? Ən əzəmətli kəlimə ilə başlamaq. Yəni, insan ən əzəmətli kəlimələrlə başlayarsa, uca Allah-u Teala onun dualarını qəbul edər. Hər bir duanın əvvəlində. Baxın. Çox rahatdır. Allahumma in əsəlük. Allahım, mən səndən istəyirəm. Öz dilimizdə şəhadət edirəm ki, sənsən Allah. Səndən başqa ibadətlə haqq məbud yoxdur. Ruzu ver, ey rəzzaq. Və ya bir xeyir qapısını aç. Hər bir şeydə. Bu, ən Rəbbimizin ən gözəl nədir? Möhtəşəm adlarından birisi deyir. Həmçinin baxın, bir gözəl fayda da biz hər zaman Peyğəmbərimizə salavatı artırırıq. Gözəl bir şey. Əgər soru-sual soruşurlar alimlərə, deyək ki, misal üçün, evlad gecikir, neyniyim? Deyək ki, Peyğəmbərimizə çoxlu salavat dilə və sonra istəyini et. Deyək ki, bir şeyə ehtiyacın var. Ona görə Peyğəmbərimizə və Əhl-i Beytinə salavatda xüsusi bir, yəni burada bir xüsusiyyət var bu duada. Çünki istəyin bir şey varsa, qəlbinə niyyət keçir, filan istəyimə görə çoxlu salavat edəcəm. Evlad istəyi olsun, ruzi istəyi olsun, hər bir şeydə, mal, mülk, sağlamlıq, ruzi, evlad. Çünki Peyğəmbərimiz buyurur Ubey ibn Kəbin hədisində, əgər deyir, çox sənə salavat desəm nə olar? Üçdə bir, ikidə bir, ən son deyir ki, duanın yarısı, sonra deyir ki, duanın hamısını salavat edəcəm. Deyir ki, o zaman qəm küsən aradan qalxar, günahların bağışlanar. Deməli, salavatda fayda var. Yəni, salavat et, istəyilərini dinlə. Salavat et, istəyilərini dinlə. Hə, niyyət edə bilərsən, ruzu niyyətin var və ya bir evlad niyyəti var. İstədiyin niyyəti qəlbindən keçirə bilərsən. Eyb etməz. Yəni, salavatı çox aldırsan, bir sıxıntın var. Onsuz da Rəbbin sənin qəlbindən keçən sıxıntını bilir. Bir sıxıntın var. İstəyim odur ki, o xeyir işi əldə edim. Salavatı artır. Və ya bir istəyim olsun. Salavatı artır. Hər bir şeydə. Yəni, bu gözəl nədir? Bir faydadır ki, duaların qəbul olunması üçün və həmçində əvvəl etdiyimiz dualar. Rəbbimiz dualarımızı qəbul eləsin bu gözəl cümə günündə və bir yerlər zaman dua edirik. Allah da dualarımızı qəbul eləsin, sıxıntılarımızı aradan qaldırsın. Amin. Rəbbimizə şükürlər olsun. Uca Rəbbimiz dualarımızı qəbul eləsin bu gözəl
Cümə günündə uca Allah Teala kimin ne istəyirsə varsa istəyini arasına çatdırsın. Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun. Uca Rəbbimiz ordumuza güc qüvvət versin. Şəhidlərimizə qəni qəni rəhmət eləsin. Uca Rəbbimiz ölkə rəhbərimiz İlham Əliyev canamlarını qorusun. İşlərini müvəffəq eləsin. Uzun ömürlər bəxş eləsin. Bu gözəl cümə günündə çoxlu bol bol neyniyə dualar edək. Baxın, gözəl bir olmuş hadisə, bunu alimlərdən birisi İbn-i Əbi Şeybə, yəni məşhur əsərində qeyd edir. Ablu Məsudun, yəni Peyğəmbərimizin sahabilərinin dostlarından birisi olur. Yəni, hər zaman deyir ki, hər bir şeydə xeyir var. Uca Allahın ayəsi var. Olur ki, bir şeyi xoşlamazsınız, halbuki o sizin üçün xeyirli olar. Olmuş bir hadisəni qeyd edir. Abdullah Məsudun, yəni yoldaşlarından, dostlarından birisinin başına gəlmiş bir hadisə. Deyir ki, bədəvi bir adam, yəni bədəvi, yəni dağın ətəyində yaşayır. Bir adamın bir deyir iti, bir uzun qulağı, bir də xoruzu var idi. Xoruz onları namaza oyadardı. Çünki xoruzlar sübh çağında çoxlu neynirlər, banlayırlar. Nəyə görə? Mələkləri görürlər. Peyğəmbərimiz buyurur ki, xoruzlar banlayanda deyir, Allaha çoxlu fəzlətinsin, çünki mələkləri görür. Bir uzun qulağı, o da deyir, su daşımaqda, yük aparmaqda kömək edirdi. Bir də iti var idi ki, onları qoruyurdu, yəni həyət idi. Bir gün bir tülkü gəlib xoruzu apardı. Xoruzun itirilməsinə kədərləndilər. Lakin o, salih ali adam belə dedi. Ola bilər ki, bu bizim üçün xeyirli olar. Mömin həyata belə baxmalıdır. Bir müddət sonra bir qurd gəlib uzunqulağın qarnını yırtdı və onu öldürdü. Uzunqulağın itirilməsinə kədərləndilər. Yenə o salih adam dedi, ola bilər ki, bu bizim üçün xeyirli olar. Daha sonra it öldü. Bu dəfə də o salih adam eyni şəkildə dedi, ola bilər ki, bu bizim üçün xeyirli olar. Hani itirən şeyə görə deyir, xeyir var hər bir şeydə. Daha sonra isə gecə soyğunçular ətrafdakı insanlara hücum edərək onları əsir aldılar. Lakin o salih adam və ailəsini əsir alınmadı. Çünki onların heyvanların səsini eşidib onlara yaxınlaşan olmadı. Heyvanların səsi yoxdur. Hansı evdən xoruz heyvan səsi gəlirsə, o evlərə deyir, o bədəvilər yaşadı, hücum elədilər. Beləliklə Allah onları qorudu və onlar üçün xeyirli oldu. Demə, hər şeydə xeyir var. Yəni, ona görə insan başına bir iş gəlir, deyir ki, hər bir şeydə xeyir var. Baxın, gözəl bir fayda oxudum. Yəni, İslam dininin elmə önəmində. Yəni, adi gözlə görünən parlaq ulduzlara verilən adların çoxu, yəni, müsəlmanlar tərəfdən verilən adlardır. Ərəb mənşəli adlardır. Əslində, Samanyolu adının ingiliscə qarşılığı olan süd yolu ilk ora Darbu Təbbənə anlayışından gəlir və ərəbcədir. Yəni, müsəlmanlar o qədər elmə önəm veriblər. Onlar, yəni, usturlab aləti düzətməklə səma cisimlərinin, xüsusən də günəşin və ulduzların mövqələrinin müəyyən edilməsi və zamanın ölçülməsi ilə bağlı problemləri həll etmək üçün istifadə olunan astronomik alətdir. Həmçinin namaz vaxtlarını da bununla daha asan hesablayırdılar. Ona görə dinimiz, baxın, önəm verib. Kim deyə bilər ki, İslam dini önəm verib? Əksinə, dinə önəm verib. Sadəcə, bəzən insanlar oxumuruq, bilmirik. Baxın, misal üçün, Akamar ərəbcə axır ənnar, çayın sonu deməkdir, ad veriblər. Aldebaran ərəbcə addabaran, təqib edilən deməkdir. Hansı bunu ilk dəfə kəşf eləyən müsəlman alimlərdir. Dizban ərəbcə əzziban, canavarlar deməkdir. Geynah ərəbcə əlcənah, qanadlar deməkdir. Heka ərəbcə əlhaka, ağləkə deməkdir. Sadəl Melik ərəbcə Sad əl-Məlik, yəni kralın şanlı ulduzu deməkdir. Yəni nümunələr çoxdur, yəni baxın. Ona görə kimsə deyəndə ki, İslam dini elm. Əlbəttə ki, İslam dini elmə çox önəm verib. Ona görə hər bir insan oxuyur, araşdırır, araşdırmalıdır. Dinimiz bunu bizlərdən buyurur. Yəni istədim bunu çatdırım, bəzən deyilə ki, İslam dini elmə önəm verib. Əlbəttə ki, dinimizdə elə ilk nə ilə axır? İlk ayə nədir? İqra, oxu ayəsi iləndir. Baxın, gözəl bir fayda həmçinin. İnnəl-ləzinə qalu Rabbuna Allah. O kəsə dedilər ki, Rəbbimiz Allahdır. Sümməstəqamu. Sonra doğru yola yönəldilər. Tətənəzzələ aleyhimul mələkə. Onlara deyir, mələklər enərdi ölüm anında. Deyər ki, qorxmayın, kədərlənməyin. Və sizi vəd olunan cənnətlə müjdələyirik. Baxın, nə deməkdir bu ayədə? Kim həqiqətən Allahla bərabər olarsa, həyatı gözəl olar.
nəfsi rahat olar, qəlbi sevincli olar, dünya və ahirətdə xoşbəxt olar. Yəni, Allahla bərabər olmaq bu deməkdir. Gözəl bir ayədən çıxan nədir? Fayda. Həmçinin baxın, وَعُرِدُوا عَلَى رَبِّكَ صَفَّ O gün Allah önündə səhv-səhv düzüləcəklər. لَقَدْ جُئْتُمُونَ كَمَا خَلَقْنَاكُمْ اَوَّلَ مَرَّ Siz ilk dəfə yaratdığımız kimi tək gələcəksiniz. Elə zənn edirdiniz ki, vəd olunan gün olmayacaq. Deyir ki, həqiqətən bu ayə əzəmətli bir ayədir. Hər bir insan Allah qarşısında dayanacaq və bu kəlmələri eşidəcək. Sizi əvvəl tək yaratdığım kimi, indi də tək Allah qarşısında dayanacaqsınız. Ona görə bu ayə nədir? Bir insana Allahla, hər bir insanın Allahla qarşılaşacağına hazırlığı işarədir. Həmçinin ələ bi zikrilləhi tatmainil qulub. Qəliblər Allah xatırlamaqla rahatlıq tapar. Baxın, nə qədər kədərin olsa da və qəlbində qəm qüssə olsa da hər zaman bu ayəni düşün. Ənnallaha məək. Allah səninlədir. Allah sənin qəlbində olan hər bir şeyi bilir. Sənin sıxıntını aradan qaldıracaq. O qəlbinə sevinc verəcək. Ona görə də ən bütün gözəlliyi hardadır? Allahı yada salmaqla. Allahı yada salmaqla qəliblərdir. Rahatlıq tapardır. Ona görə baxın, həmçinin sübh çağında əstəğfurullah deyənlərdən ol ki, Allah sənə bütün ruzu qapılarını açsın. Həmçinin bütün zikirlər nədir? Bir mömin üçün faydalıdır. Yəni, hər bir insan çalışmalıdır ki, dilinə alışdırsın. Baxın, nə buyurur? وَمَنْ لَمْ يَجْعَلْ لَهُ نُورًا فَمَا لَهُ مِنْ نُورًا Allah kimə nur verməzsə, onun nuru olmaz. Baxın, ayən mənə nə deməkdir? O kəs ki, Rəbbinə güvənibsə, onun həyatında qaranlıqlar olsa belə, Rəbb ona nurlandıracaq. De ki, اِنَّ مَعِي Mənim Rəbbim var, o mənə nuru açacaq və qaranlıqları, zülmətləri aradan qaldıracaq. Gecə namazına qalxdın, denə ki, ey Rəbbim, qəlbimi nurlu eylə, qulağımı, bədənimi nurlu eylə, sağımı, solumu, önümü, parxamı, üstümü, aşağımı nurlu eylə. Ey Rəbbim, məni nurlu eylə və mənə nur ver. Peyğəmbərimiz belə dua edərdi. Çünki bu duanın çox böyük mənaları var. Yəni, Allah tərəfə bir insan həyatını nurlu edərsə, bütün xeyirlər ona hər tərəfdən yağmağa başlayar. Yəni, yetər ki, insan qəlbini deyir, Allaha bağlasın. Baxın, gözəl bir fayda. Fənə ədəfiz zulümət, o deyir, zülmətlərdə belə yalvardı, deyir. Lə iləhə illə ənd, subhanək, səndən başqa. İbadəl haq məbud yoxdur. Sən nöqsanlardan uzaqsan. Mən öz nəfsimə zülmədənlərdərəm. Baxın, deyir ki, məsələ, yəni, işığın, nurun bol olması deyil həyatda. Əsas məsələdir, qəlbin nurlu olub Allaha bağlı olması. Bütün kainat zülmətə bürünsə də, sənin qəlbin Rəbbinə bağlıdırsa, sən ona yönəlmisənsə, sənin qəlbində bir deyir, nur vardır deyir. Necə ki, Yunus əleyhissalam, gecənin zülməti, dənizin zülməti və bir də ki, Yunus balığın qanında olan zülmət, bütün bu zülmətlər içərisində qəlbinə hər zaman Rəbbinə bağlayanlardan idi. Allah sizə elədi, onu o zülmətdən, o qaranlıqdan bir kəlmə ilə xilas etdi. O zaman möminin sıxıntısı var, kədəri var, dərdi var. O zaman denə ki, Lə iləhə illə əntə subhanək, inni kuntu minəz zalimin. Yəni, Yunus Peyğəmbərin duasına sarıl. Bu çox əzəmətli nədir? Dualardan birisidir. O zaman Allah tərə sənə sıxıntılarını aradan qaldıracaq. Baxın, həm üçün gözəl bir fayda deyir ki, alimlərdən birisi, İdə kəzəbəl abdu, deyir bir insan yalan danışanda mələk ondan uzaqlaşar. Deyər ki, çünki o yalanın bir qoxusu vardır. Yalan danışan insana deyir, mələklər sevməz. Yəni, insan deyir ki, yalan danışmaqdan çəkinməlidir. Çünki insan yalan danışanda mələk ondan uzaqlaşır. Çünki mələk nə edir? Sevmir yalanı. Yalanı sevmir. Həmçin, baxın, gözəl bir fayda bizim Peyğəmbərimizin bizim üzərimizə haqlarından birisi nədir? Biz ona çoxlu salavat göndərək. Peyğəmbərimizin bizə ehtiyacı yoxdur. Bizim salavatımıza, duamıza, salamımıza. Xeyr, sənin ehtiyacın var. Sən onu edəndə, sən Peyğəmbərimizə bir dəfə salavat deyəndə, Allah tərəf sənə 10 dəfə xeyr dua edər. Allahın nə deməkdir salavatı? Dərgahında səni xatırlayar, yaxın mələklər yanında. Və 10 günahını silər, 10 dərəcəni artırar bir salavata görə. Yəni, mömin gərə neynəsin?
dilindən düşürməsin. Həmçinin insan çoxlu dualara dilini arışdırılmalıdır. Allah da Quran-ı Kerim'de peyğəmbərləri belə vəsf edir. Baxın, deyir ki, həmçinin nə demişdi Əyyub əleyhissalam? Hamısı bir ayədə gəlir Ənbiya surəsində. Demişdi ki, o Rəbbinə belə yalvarmışdı. Mənə zərər toxunub, sən rəhimlərin ən rəhimlisən. Fəstəcəbnə ləhu. Onun çağırışına cavab verdi. Və sonra Yunus peyğəmbər də belə demişdi. Lə iləhə illə əntə subhanək inni kuntu minə zalimin. Səndən başqa ibadə haqq məbud yoxdur. Sən paksan, nöqsanlı, uzaqsan. Mən öz nəfsimə zülm etdim. Deyir fəstəcəbnə. Ayədən dərhal sonra gəlir. Zəkəriyyə də deyir, Rəbbini belə çağırmışdı. Lə tədərdə fərdən, məni tək kimsəsiz qoyma, sən varislərin ən xeyirlisən, fəstəcəbnələ. Onun deyir, çağırışına cavab verdi. Düşünün, bu üç dənə peyğəmbərin duası bir surədə gəlir, Ənbiya surəsində gəlir, ardı-ardıcı gəlir. Görün, nə qədər önəmlidir ki, Rəbbimiz bu üç peyğəmbərin hadisəsini bizlərə ardı-ardınca Ənbiya surəsində buyurur. Yəni, deməli, bu üç dənə duaya sarılmalıdı insan. Həm Əyyub əleyhissalamın duası, həm Yunus peyğəmbərin duası, həmçinin də Zəkəriyyə peyğəmbərin duası, xüsusilə evlad istəyənlərə. O qədər önəmlidir ki, Allah Taala bu üç dənə peyğəmbərin duasını ardıcıllıqla verir. Ardıcıllıqla, Ənbiya surəsində ardıcıllıqla gəlir. Görün, nə qədər, nə deyir? Önəmlidir. Yəni, Ənbiya surəsini oxuya bilərsiniz, ardıcılığla gəlir. Yəni, mömin eynəsin, artırsın. Həmçinin nəfsində bir çaşqınlıq görəndə istiğfarı çoxalt. Çünki əstəğfurullah zikrini çoxalt. Əstəğfurullahla Allah Taala quluna çoxlu-çoxlu neynəyər, xeyir qapılarını açar. Rəbbimizə həmd olsun. Dua edək, amin deyək, amin deyən dillər var olsun. Rəbbimiz dualarımızı qəbul eyləsin. Bu gözəl cümə günündə kimin nə istəyə arzusu varsa, Rəbbimiz istəyinə, arzusuna çatdırsın. Ya Cəlcəl vəl-İkram, ya Həy, ya Qayyum, ya Fəttah, ya Ərhəmən Rahimin. Yaratdıqların sayı qədər sənə mübarək həmd sənalar olsun. Səni razı qalacağın şəkildə sənə şükürlər olsun. Ya Həmid, ya Şükür, sənin salamın xeyir duan olsun Peyğəmbərimizə, onun əhl-i beytinə, əshablərinə, ya Fəttah, bir miskin qul kimi səndən diləyirik. Sənə müti itaətkar yalvarışlarla yalvarırıq. Ya Fəttah, səndən diləyirik. Şəhadət edirik ki, sən Allahsan, səndən başqa ibadlə haqq məbud yoxdur. Tək sən, heç kəsə möhtac qalmayan, doğmayıb doğulmayan və tayı bənzəri olmayansan. Ya Fəttah, sənin izzətin və sənin qarşında acizliyimizi etiraf etməyimizə görə bizləri bağışla, dualarımızı qəbul eylə, sənin gücünlə səndən kömək diləyirik. Sən varlısan, biz kasıb, biz sənə möhtacıq. Allahım, ya Fəttah, sənə yalvarırıq, həm sənədir. Səndən başqa ibadətlə haqq məbud yoxdur, tək sən heç bir şərikin yoxdur. Ya məndən, ey göyləri yerləri yaradan, ya Zəlcəlal vəl-İkram, ya Həyya Qayyum, səndən diləyirik. Ey Rəbbimiz, ey ucu ərşin sahibi, Rəbbimiz, qapına gəlmişik, acizliyimizi, günahlarımızı etiraf edirik, sənin gözəl adlarınla səndən istəyirik, ya Fəttah, ya Əkrəməl Əkrəmin, ya Təvvab, ya Rəhmən, ya Rəhim, ya Rəzzaq, ya Samad, ya Mütəkəbbir, ya Mütəali, bütün gözəl adlarınla səndən istəyirik, ey bitməz xəzlərin sahibi, ey tayı bərabəri olmayan Rəbbimiz, ey tərifə layiq, nöqsansız, küsursuz uca Rəbbimiz, ya Səməd, ya Fəttah, sənin gözəl adlarınla əllərimizi açıb, dinləyicilə bərabər sənə dua edirik, acizliyimizi etiraf edirik, sənə qarşı gözəl zəndə olub, sənin qüdrətli olduğuna və hər şeyə qadir olduğuna qəlbən inanıb dualar edirik, dualarımızı qəbul eylə, ya Fəttah, bütün xeyir qapılarını bizlərə aç, evladlarımızın üzünə aç, ruzi qapılarını aç, kimin nə istəyi varsa, bu gözəl cümə günün son saatlarında sən Rəsulun dilinlə bizə buyurdun ki, cümənin son saatlarında duaları qəbul edirsən. Ya Fəttah, bizlər də səndən istəyirik. Bütün xeyir qapılarını üzümüzə aç. Kimin nə istəyi arzusu varsa, o istəyi arzusuna görə bütün xeyir qapılarını onun üzünə aç. Ya Fəttah, bu adınla
səmaların qapılarını döyürük. Ya Fəttah, hər şeyə gücü yetən, ol deyərək yoxdan var edən, bənzəri olmayan. Ya Fəttah, bütün işlərdə aqibətimiz yaxşılaşdır, dünya rüsvaçılığından və axirət əzabından sənə sığınırıq. Ya Fəttah, ruzu və ruzumuzu bol bərəkətli ilə, bütün xeyir qapılarını üzümüzə aç. Ey Rəbbimiz, həyatda olan və dünyasını dəyişən bütün müsəlman kişi və qadınların, mömin kişi və qadınların günahlarını bağışla. Ya Fəttah, sən bizim övladlarımızı qoru, salih qullarından eylə, övladlarımıza bütün xeyir qapılarını aç. Bu cümənin son saatlarında övladlarımızı gözümüzün nuru eylə, övladlarımızı başlarını uca eylə. Ya Fəttah, sən bizi də, nəslimiz də namaz qılanlardan eylə. Ey Rəbbimiz, ya Fəttah, övladlarımızı doğru yola yönət, onlara can sağlığı və bol ruzu bəxş eylə. Övladlarımızı islah eylə və ucalt. Övladlarımızı sənə itaat edən, səni sevən bəndlərindən eylə. Ya Fəttah, səndən fəziləti, rəhməti istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Günahımızı bağışla. Evimizi geniş, ruzumuzu bol bərəkətli eylə. Ya Fəttah, nemətin dayanmasından, bəxş etdiyin salamatın dəyişməsindən, qəfil intiqamından və bütünlük qəzəbindən sənə sığınırıq. Ya Fəttah, mal dövlətimiz övradlarımızı çoxalt və bizə bəxş etdiyin bərəkətli eylə. Ya Fəttah, subaylarımıza evlilik qapılarını aç. Ya Fəttah, bütün xeyir qapılarını aç. Ya Fəttah, ya Rabbəl Aləmin, sən bizim bu gözəl vətənimizi qoru. Vətənimizə bütün xeyir qapılarını aç. Şərləri bu gözəl vətənimizdən uzaq eylə. Ya Fəttah, üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Ya Fəttah, sən bizim dövlətçiliyimizi qoru. Ya Fəttah, sən bizim əskərlərimizi qoru. Onlara güc qüvvət ver hər zaman. Sağ-salamat ailələrinə qovuşdur. Ya Ərhəmən Rahimin, vətənimizi qoruyarkən, torpaqlarımızı işğaldan azad edərkən, şəhid olanlara Qəni-qəni rəhmət eylə, şəhadətlərini qəbul eylə, dərgahında ən uca məqama yetişdir. Ya Fəttah, sən bizim ölkə rəhbərimiz İlham Əliyev cənablarını qoru, işlərini müvəffəq eylə, uzun ömürlər bəxş eylə, başını hər zaman uca eylə. Ya Fəttah, sən bizim ölkəmizi məkir düşmənlərin hilələrindən qoru. Ölkəmizə qarşı kim hilə qurursa, öz hilələrini də həlak eylə. Sən öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz və havadarları üzərində bizə göstər. Düşmənlərimiz havadarlarını paramparça ilə, birliklərini darmadağın ilə. Ya Fəttah, səndən həm bu dünyada, həm də axirətdə salamatlıq diləyirik. Ya Fəttah, bizlərə ruzi və bütün xeyir qapılarını aç. Ya Fəttah, xəstlərimizə şəfa qapısını aç. Ya Fəttah, ev olmayanlara gözəl geniş ev nəsib eylə. Evlənməyənlərə gözəl ailə qurmaq nəsib eylə. Subaylarımıza evlilik qapısını aç. Bu cümənin son saatlarında, ya Fəttah, sənin mərhəmətin diləyirik. Bir göz qırpına belə bizi öz ixtiyarımıza buraxma, bütün işlərimizi səhmana sal. Səndən başqa ibadla haqq məbudu yoxdur. Evimizə bol ruzu bərəkət, qəlbimizə sevgi, mərhəmət, xəstlərimizə şəfa, subay gənclərimizə gözəl ailə qurmağı nəsib eylə. Ya Fəttah, dilimizi səni zikr etmək üçün aç. Dilimizdən dualarımızı, şükürlərimizi, zikrlərimizi əks etmə. Dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eylə. Ya Hayya Qayyum, ölməz, daima mövcud olan, heç bir şeyə möhtac olmayasan. Sənin bu gözəl adınla bu cümənin son saatlarında dinləyicilərimiz bərabər dua etdi. Ey Rəbbimiz, sən də bütün xeyir qapılarını bizə, bu gözəl xalqımıza, bu gözəl vətənimizə aç. Amin, amin, amin.